Zəngilan rayonu ərazisində Ermənistanla dövlət sərhədində dövlət sərhəd xidmətinin yeni hərbi hissəsi xidməti döyüş fəaliyyətinə başlayıb. Bununla əlaqədar təşkil olunmuş mərasimdə dövlət sərhəd xidməti rəisinin müavini, sərhəd qoşunlarının komandanı general leytenant Araz Məmmədov iştirak edib. Bu ərazilərdə zəruri sərhəd müdafiə və mühafizə infrastrukturunun yaradılmasının dövlət sərhədlərinin etibarlı mühafizəsi üzrə qarşıya qoyulmuş tapşırıqların uğurlu icrası olması xüsusi qeyd olunub. İki mərtəbəli binada yerləşən xidmət otaqlara, kazırma və yeməkxanaya, hamam çamaşırxana, ambar, silah və digər texniki vasitələrə baxış keçirilib. Hərbi hissəyə su və elektrik xətləri çəkilib. Həmçinin fasiləsiz elektrik enerjisi təminatı üçün ehtiyat generator qurğusu yerləşdirilib. İstilik təchizatı üçün qazanxana tikilib. Hərbi hissənin ərazi daxili yoluna asfalt salınıb. Tədbirin sonunda xidməti fəaliyyətinə fərqlənmiş hərbi qulluqçular təltif olunub.